Qubada Beynəlxalq Avrasiya Afşarları Konferansı keçirilib. Tədbirdə elm adamları, ziyalılar və digər ictimai nümayəndələr iştirak ediblər. Layihə çərçivəsində müxtəlif mövzularda elmi araşdırmalarla bağlı dinləmələr və müzakirələr aparılıb. Tədbirin keçirilməsində məqsəd elmi tədqiqat işlərinin potensialını və davamlılığını daha da artırmaq və bu istiqamətdə olan mövcud problemlərin həllini təmin etməkdir. Konferans Azərbaycan Dövlət Pedaqoji Universitetinin, Milli Elmlər Akademiyasının və İqtisadi İnkişaf və Sosial Araşdırmalar İnstitutunun birgə təşkilatçılığına reallaşıb. Məhəbbət dastanlarının özündə bir qəhrəmanlıq var. Qəhrəmanlıq dastanlarında, ümumiyyətlə götürürükdə, ayrıcana qəhrəmanlıq dastanlarında bizim tarixi keçmişimiz, bugünkü qələbəmiz öz əksini tapıbdır. Və bu öz əksini tapan qələbə həmin Dədə Qorqud boylarından gələn igidlərin və igidlərə tövsiyə olunan nəsihətlərin bugün əyani sübutudur.